Biz bu vaxtı, o vaxtı o tərəflərimizin hamısını tələb edildi, qoydu qarşına. Onda 20 kvadratdan yuxarı, bundan bir qədər aşağı 1800-dən, 1700-dən heç olmasa bunlara müavinət verilməlidir. Bizim tələblərimizi o vaxt yerinə yetirmədilər. O vaxtdan Sovetski əhalisi Azərbaycanın, Bakının müəyyən yerlərində məskən saldı, amma məskən saldıqlarımız yerlər o qədər bizi təmin edəmədi. Çünki bunlar hamısı köhnə yerlərdir, verilən o pullar bizi o qədər qanun etməli. Kiminin evdə sayısı az idisə, onun kvadratı az idisə, əhalisi üzərində yazan qohum məqrəbəsi çox idi. 15-20 kvadrata qədər alan adamlar harada yerləşir, pulunu alan adamlar harada yerləşəcəklər. İndi burada bizim bu cəmat əhalimizin yığışmamız məqsədi yalnız birdir. Bizə bu şəraiti, bu vəziyyəti nəzərə alaraq bizə kompensasiya verilsin. Kiminin sahəsi azdır, necə deyərəm, aldıqları o pul ona kifayət eləmir, kompensasiya verilsin. Biz də bu təzə il qabağı, necə deyərəm, öz tərəflərimizi Maliyyə Nazirliyinə çatdırırıq. Ondan sonra prezidentimiz də bunu şübhəsiz ki, görsün, bizə həvalə eləsin, bizə necə deyərlər, kömək eləyirlər. Şübhəsiz bu günləri prezidentin yaxşı bir qərarı da olur. Ünvansız yardım alan adamlara 100 manat, adama 100 manat verir. Bilirik ki, bizi nəzərə alıb, bizim tərəflərimizi yerinə yetirək. Adınız nə idi, dayı? Arif. Yəni, bura yığışmaqda tələbimiz nədir? 4 ildir qalmışam, yasamalımız tələbim. Adınız nədir? Rəhmazova Təminla, 6 baş küflətlə. 4 ildir 31 min kirayələrə pul vermişəm. Mənə 20 min pul veriblər, mən indi nəyiniyim? Harada gedim, ay qalım, qeydiyyatım yox, bir şeyim yox. 6 başda evdə küflətdir. Hara gedim mən? 15 kvadrat idi, 21 min pul verdilər, aldatdılar bizi. Mən 4 ildir yasamalın küçələrində mən kirayə qalıram, 31 min kirayələrə pul vermişəm. Borcun içində üzürəm, belə şey ola. Bizi kompensasiya istəyirəm. Adınız nədir? Elmirə, mən bura Elmirə. Bəli. Hamısına 1300-dən verir, 1500-dən verəndə mənə 1500-dən verir. Hamısına 1500-dən verəndə mənə 1300-dən verdilər. Cəmimizimi 39 kvadratı elədilər. 100 kvadratı elədilər 39 kvadratı. Belli şey olar. İndi sizin tələbiniz nədir bura yığışmaqda? Tələbiniz nədir? Tələbiniz ki, artıq versin. Hamısına 1500-dən verəndə mənə 1300-dən verirlər. Heç o pulla mən ev verirəm. Mən Zərnişan. Yəni ki, mən oğlumun adınadır ev yəni. Familiyanız necə getirirsən? Zərnişan? Familiyamız. Zərnişan Qulamov. Buyurun, tələbiniz nədir? Bura niyə yoxdur? Bəli, qızım, bizi anlattılar, bizi qorxutdular, bizi belə qaçqın, biz qaçqın olduq. Biz ev sahibi olmadıq. Torpağımız olurlar, öz torpağımız, öz evimiz, öz mülkümüz. Ancaq ki, bizi qaçqın saldılar. Qulumuzu da kəsdilər, 26 kvadratımızı kəsdilər. Divarlarımızı hesaba almadılar. 26 kvadratımız getdi. Mənim evimdə 5 dənə əsgər göndərmişəm. 5 dənə, 5-ci ildə oradadır. Əsgərlikdədir. Mənim bu oğlanlarıma ev lazım deyil. Elə pul verirdi ki, mən elə ev eşiyə alıyordum ki, uşaqlarımdan heç olmasa birini evləndirirdim. Avara qaçqın saldılar bizi, qorxutdular bizi, getdilər, gəldilər, çıxın, getdilər, gəldilər. Kim gedi sizə ona? İcra hakimiyyətindən, kim gələcək? İcra hakimiyyətindən gəlirdilər gündə, çıxmırsınız, çıxın ha. Axırda belə məcbur qaldıq. Siz kimsiniz qardaşım, adınız? Şəhərin mərkəzində atıblar bizim aşdağıya. Yaşaya bilmirik, kompensasiya istəyirik. Heç yanda iş tapa bilmirik özümüzə. Şəhərə gəlib bir neçə tindir çəkilir, 5 dənə avtobus dəyişirik. O pulundan verdiyilər, pulundan heç eləyə bilmirik özümüz. Aynı Nazirliyin qarşısına yığılmaqda tələbiniz nədir əhali olaraq? Tələbimiz o ki, bizə kompensasiya verirsin. Cavanşir müəllim bizi qəbul eləmir. Xeyr ola, 2019-2020 alıb biz niyə ala bilmirik? Bizə də versinlər də pul. Atan mülkümüzdən qovulublar bizi qaçqın kimi. Bizə də pulu verirsin, bizə də yardım verirsin. Ona görə yığılmışıq bura. Şəhəri bura niyə gəlmişsiniz? Tələbiniz nədir? Niyə gəlmişsiniz? Adınızı danışıram, mən danışıram. Adınızı zəhmət olsun. Səhdarova Zümrüt. Buyurun. Biz indi Sovetskinə köçmüşük 2014-də. Yaşayırıq Maştağada.
O maçdağı da o küpülü ki bizə verdilər iş Ərdəni. Verməsəyirlər ondan yaxşı idi. Gedib elə yerdə evi almışıq ki, evin belə bir heç bir, bir də tikili bir də divarları var idi. Bunun üstü bağlanması var, onun pəncərəsi var, iki var, propiskası yox, kanalizasiyası yox. Şəhiddə sombadır, dəqiqədə dolur, daşır. Yollar asfalt yoxdur. Mən astronobu getməkdən ötürü, özüm ikinci qrup əlinəm. Astronobu getməkdən ötürü düz 40 dəqiqə, 50 dəqiqə gedib çıxıram. Uşaqlarım məhəbbadadır. Bir qızın başı propiskaya düşə bilmir. İndi gedib özüm daha həkimlərə gedəndə deyirib, bəsiqə verginə, gedəcəkə propiska olduq. Zəqtizat da götürmür. İndi güclə, bəlanla düşmüşəm polisə, propiskaya, ondan sonra gedib üçüncə poliklinik çota. Deyirik ki, bizim kömək eləsin, bizim kompensasiyalarımızı versinlər. Necə 18-lə 19-u verirlər, bizi də onlara ay, daxil eləsin, şamil eləsin, bizim də pullarımızı versinlər. Sizin o sənədləriniz yoxdur həmin evdə hal-hazırda? Götürmürlər. Sülh olsun. Götürmürlər? Götürmürlər. Necə demək gəlmir, Maliyyə Nazirliyi ərizələri götürmür. Yox, belə hal-hazırda yaşadığınız ev ki var, deyirsiniz. O sizin öz sənədlə, kubcanla öz adınızdır. Bələdiyə iləndir. Bələdiyə iləndir. Bələdiyə ilə alanda da o elə bir ki, praktikaya düşmür. Yəni ki, o evin heç bir sənədi sizin deyil. Elə bir ki, mənim öz adımadır ya, bələdiyə ilə ha. Ancaq elə bir ki, o ev havadadır da. Bir var kupçun olsun, kupçun olanda bilirsən ki, bu sənimdir. Bilmirsən ki, bu bələdiyə, bəlkə bələdiyə söktülər, dağıtlar, gəldilər, mənə çıxartdılar küçüyə. Onu da bilmək olmur. Bəndi tələbiniz nədir? Mənim tələbim bu dəqiqə budur ki, bizə kompensasiyalarımızı versin. Necə bu bizim... Kimisə qəbuluna düşmüşsünüzmü? Ya kimisə sizi ən azından... Qabul eləmirlər burada. Qabul eləmirlər. Kimdir Cavanşir nədir? Nazirin muavini. Nazirin muavini. İndi bir gəmişin nazirin qəbuluna gəlmişik. Çobut danışır cəmatına. O günə təhqir eləyik bizim şəhərin mərkəzindən kösmüşük kəndin içində. Çobuttan düşür. Kimlə təhqir eləyik? Kim təhqir eləyik? Nazirin mavini Cavanşir mərkəz. Gəliblə qəbula yazılmaz, Sovetski cəmatın qəbulu eləmir. Xeyir ola. Niyə görə? Nə səbəbə? Biz bir planetdən gəlmişik. Özəl hazırda buradadır indi. Özəl hazırda buradadır indi. Kim? O Cavanşir mənbəyəsində. İçəridə olur. Yəni deyirəm, burdadır mı? Hədə. Biz Azərbaycanlıyıq da. Bizim qaşımız göydür, onların qaşı qaradır. Niyə 18-dən 19-da verilir, 14-dən 17-yə qədər verilmir? Nə səbəbdən? Bizdə də evlər sökülən kimi çıxartdılar kəllə çarxa. Baha-baha elədilər evləri. 10 minlik evi elədilər, 30 minə, 40 minə. Almaq olmur müsibət. Çox adam küçədədir, kvartinat qalır. Qızım kvartinat qalır, oğlum kvartinat qalır. Mən ancaq özüm xəstə adam, özümə görə almışam o evi. Özümə görə. Bahtı binasında, bizə propiska vermirlər. Evi propiska dövürük də. Demək, sizin hal-hazırda yaşadığınız maçdağa dediniz. Həmin ev polisin... İnzibati da... bina, Sabunçu rayonu, Bakıxanov qəsəbəsi, inzibati binaya propiska dövürük. Nə əsasına? Çünki evimiz bələdiyə ilə. Ev bələdiyə sənətdir deyənə. Kupçu dövürük. Sovetskidə bu boyda evimiz var idi. Propiskamız da var idi, hər şeyimiz var idi. Arada gedirdik biz için yol açıq idi. Problem yaşam orada, JK gedirdik, arayış alırdı. Bilmir kimdən arayış alır, işə düzəlmək üçün. JK gedə bilmirsən. Poliklinika bizi qəbul eləmir ki, sizin arayışımız yoxdur, yaşayış ünvanımız yoxdur, xəstəmiz qalıb yerdə, qaldıran yox. Dövlət baxmır bizə. İşləmirsiniz hal-hazırda sizə? Xeyr, mən işləmirəm. Mən pensionerim, ikinci qrup invalidəm mən özüm. Heç canı işləmirəm. Mən o qeyd invalid olamam, pensiyam olmasaydı, mən bala dolana bilməzdim. Mən də bədiyirəcəm, bədiyirəm. Buyurun, bura niyə gəlmişsiniz, tələbiniz nədir? Söküntü ilə əlaqədar xanım, bizim 2017-də söküntümüz olub. Biz oradan çıxmırdıq. Təsəvvürcə, mən 5 dəfə getdim, qol çəkmirdim. Yəni, biz özümüzün mülkümüz, öz mülkümüz idi. Bizim qanunsuz üşdülər, necə istədilər, elə üşdülər, tərsindən, döndələrindən. Bizə, mənim üç oğlum, üçü də ailəli idi, yaşayırdıq da bir təhər. Yəni, kvartirat qalanda. Biz də gözlərimiz söküntü olsun. Biz heç olmasa bir uşaqlarımızda yer eləyək, özümüz rahat yaşayaq. Mən şəxsən, şimdi köçmüşəm, hələ qeydiyyata düşə bilməmişəm. Hələ köçmüşsünüz xan? Mən köçmüşəm Sabxoza, bir şahı ilə qeydiyyata palçıdır. Yəni ki, bir nə otaqdır. Yəni, necə deyim, şəraitsiz, məcbur idim, okula nə alacaqdım ki? Bir oğluma heç ev ala bilmədim.
evlidir, iki uşağı, iki oğluma da birinə Usulu Təpədədir, o da bələdiyyə sənədi, o da qeydiyyata düşmək, polisə qeydiyyatdadır. Balaca oğlumdur, bir dənə qaynatası yer verdi, bir dənə orada hələ ev dikdi, məsumlaşdı. Yəni biz haqqımızı tələb edirik, biz demirik ki, bizə nəsə versin, heç olmasa bizi elə eləyirdilər ki, bizim də kompensasiyamızı versinlər. Biz də istədiyimiz kimi, heç olmasa bir gələk, yaşayaq, şəhər məcburdur ki, şəhər olsun. Heç olmasa qanunlu yaşayaq, mülkiyyətimizin, nəcə deyim, evimizin bir sənədi olsun. Aldığımız evin nə qazı var, nə suyu var? İşlərimiz yoxdur, xanım. Nə işliyi var? Şəraitin bir şəhərdə olan adamlar oluşurlar. Heç olmasa evlərimizi sökəydilər, başqa yerdə bu sənədi sakinlərini yanı gəlirdilər, bir dənə ev tikirdilər. Aldığımız evlərin kondisi yoxdur, heç nə yoxdur, işliyi yoxdur. Siz özünüzü təqdim edin, zəhmət olun. Svetlana, qadın deyilən Svetlana Qurbanova. Problem dedim məsəl bu. 42 kvadrat metrin əvəzinə, qıpçada məndə 40 kvadrat metrin, iki otaqlı evim olur. Əlavə də yerim olur. Onun əvəzinə 37 kvadrat metrin pulunu veriblər mənə. 63 minə götürəm mənə 56 min pul veriblər. Bu ilə şikayətim var. Nə deyim bəy? Gəlmisiniz, tələbiniz nədir? Yox, dedim elə, heç səbəbim odur ki, mənim pulumu kəsiblər, evimin pulumu. Nə deyirəm ki, amma oğlum da 4 aydır rəhmətə gedib. Bax, pulsuzluqdan, bax, banklara nə qədər borcum var, bu mənim sənədlərim. Bax, verə bilmirəm, qızım pensionerə, sənədlərə bax, o borclarıma. Hələ 5 il ödəyirəm, 1000 man pul götürdüm, 5000 qoydular mənə. Nə deyirəm? Banklara borcum var. Ölüm kağızı. Allah mənim uşağımın ölüm kağızı. Bax, ölüm kağızı. 4 ay da ölüm uşağım, 30 yaşında, subay. Polisiyalara pulum yoxdur. Gedib heç dillənməmişəm, yalvarmamışam. İndi biraz mənə kömək edin də. Bir qızım da xəstədir, nervozdur. Məhmədə Zemfira, 73 kvadrat metr evimə götürdülər, 53 metr kvadrat verdilər, 20 kvadrat keçdilər, Mirzə Fətəlidə, Mirzə Fətəli yox, Mustafa'da. Evi də 12 il bundan qabaq tikmişdim, təzə ev idi, remontlu, hər bir şərait, damın üstü də əməlli başdı, damı hesablamadılar, hələ evin içini də 20-ni kestilər, 73, özlə 1500-dən verdilər, 77-lik 1000 pula, mən orada 3 ailə idik, mən oğlum qızım. Oğlumla qızıma birinə Zabratda ev aldım, birinə Sabunçuda. Özüm də bir həftə orada, bir həftə burada. Ev qalıb, qalmışıq avara. Ömür boyu da şəhərin semtində getdim Sabunçuda. Mayın xan, tələbiniz nədir? Bura niyə gəlmişsiniz? Mənim tələbim oldu ki, mənə əməli, mənə 200 minlik evimə 77 min verdilər. Əməlli başı pulumu versinlər ki, mən də ev, uşaqlara da ev alım, özüm də bir dər yaşayım. Mənim öz haqqımı versinlər mənə. Mən onlardan heç nə istəmirəm. Mən özüm də vərəsəyəm orada. Mənim də adıma, qubçı adıma ata mülküm. Nə olsun ki? Amma ki, sənətlər hamısı yanımıza, amma bizi kəsdilər, əyib yox, nə deyirəm, amma yenə də bizə yardım edir, o. İstədiyim odur ki, 63 minlər qalan pulumu ödəsinlər də mən heç istəmirəm. Gedək özümüzü xəstələrimizə, özümüz xəstə, şəkər, xəstə, nə olur, bizim çörək pulumuz yox. 120 man, 30 manla mən necə dolanım? İğnə dərmanıma çatdım. Evi satandı bir... Yox, pulu piyada gedirəmək yolu, yox, pulu gedə bilmirəm.
Allah Allah. O kadar oruç durdu, namaz kılan adam. Oruç durdu, o da aç kalmışam ki. Oruç öneyle keçmeyeyim. 3 tane yetim mi ötmüşüm? 22. Ben 20'leri dövdüm. Evi tikirler şehirde. 2500'den kvadrat. Hiç istemiyorlar. Bize niye göre 2500'den verdiler? Verdiler öz hakkımızda. Ata baba köy gördüğümüzde. Olmaz da sefelemeyi diyor ülkelere. Ama girmeyecekti, biz nümayəndələr girəcəkdik. Birinci qəbul vaxtı var. Qəbul vaxtına gəlmişdik yazılmağa. Yaxşı eləmişsiniz. İndi Sovet İskin məsələsi, biraz başqa fərdi qayda var, ayrı qayda var. Özümüz də görürsünüz də, yasamaq icra hakimliyində. Komissiya var, işləyir, məsələlər orada tərcüm edir. Yəni burada Maliyyə Nazirliyində görüşüb. Ağa prezident apartmanında sakinlər qeyd edirlər ki, biz vətəndaşlarla biz sizə sual veririk. Mən indi sizə sualınızı verim. Yoxsa vətəndaşlarla cavab vətəndaşlar da Maliyyə Nazirliyinə göndərirlər. Yəni siz də qəbul edirsiniz. Burada bu qədər adamı qəbul edib danışmaq. Biz görürük ki, 3 nəfər qəbul eləmək lazımdır. Sağlıqlar otağa, dillər nə vaxt lazımdır? Nömrəsini də verirlər xanıma ki, 24 saat nə vaxt lazımdır? Burada nəyə görə bizi qapıdan içəri buraxmırlar? Bu qədər yox. Səhər 2 nəfər idi. Aynur xanım mən. Bizi çıxartdı. Yox qardaş. Çıxartdı bizi bayraq. Məsələsi, siz özünüz ki, Sovetski məsələsi, burada olan vətəndaşların problemləri bu ayrı qaydadır. Bu ayrı bir məsələdir. Özümüz də görürük ki, hal-hazırda orada 2018-ci il məsələləri necə həll olunur. Həll olunur. Getdi, həll olunur da düzdür, problemlərinə baxırlar, həll olunur. Bəli. İndi bura gəlib bu qaydada burada qəbula yazılmaq sözü. Orada 19-18-ə deyilirdə düzdür pullar. Görürsünüz ki, hər bir adama burada fərdi yanaşma dindirmək lazımdır. Onda burada onlarda dindirmək, siz bizi salın içəri, biz əgər admin seçiblərsə, inanırlar, biz də gəlməsək, bir xanım hamı eşidir ki, pul verilir. Hamısı gəlcək, tək deyil. Sizə səhv eləyər bu, bu nə cəmatla danışarsınız bir-birdən. Bizimlə danışırsınız, biz sözümüzü deyək. Biz onlara çatdıracağıq sözümüzü. Bizi qəbul eləsin. Bir söz, cəmat gəlmir. 3-4 nəfəri qəbul eləsin. Biz onunla danışaq, sonra cəmatı dağıldırıq. Çıxıb deyirik, onlar gedəcək. Mən sizə boş etmişim. Bizə görsətsinlər də 150 matarda yazılmışdı, 1500 olurlar. 750 matarda yazılmışdı, 1500 olurlar. Bir də illər məsələsinə bax. Yox, siz indi hansı illərdir? Mən bu gözü qarışıq. 14-dən 17-yə. 14-dən 17-yə. Da düzdür. İndi nəyə görə məhz bura yığışıblar? 17-ci ildən 3 il keçib üstündən. Düzdür. Çünki görürük ki, biz Allah. 3 il nə demək? Bax siz vaxtı ilə bizim pullarımızı qoydular banka, evimizi sökdülər. Vaxtı ilə, vaxtı ilə. Siz alqı-satqı müqavirəsi bağlısınız və siz razılaşmışsınız. Mən bilmirəm siz necə bağlısınız. Bizi yox, qulaq asınlar. Suyumuzu şəhəsiniz. O alqı-satqı müqavirəsinin müddətləri. İşimizi kəsdirlər, suyumuzu kəsdirlər, gedi getdir, neyini? Bəli, prezident aparatında sizlə dedilər, illər gəlin Maliyyə Nazirliyinə yoxsa necə? Necə? Prezident aparatında sizlə dedilər qəbulda. Sizə təzyiq olmuşdur. O zaman siz müraciət edib həmin vaxtı. Yəni oradan sizi bura göndərdilər. Hə. Nə dedilər göndərdilər ki? Dedilər Maliyyə Naziri baxacaq. Dövlət ehtiyat çox üzr istəyirəm. Adınız nədir dayı? Üzr istəyirəm. Sizin adınız. Sadə. Dayı adınız nədir tanışa? Əşarsız da keçər. Bunun etiramıdır. Öşdülər gəldi komissiya oturan yerə. Cavanşir dedi, Cavanşir müəllim, bəs hakim gəlmişdi, dedi ki, bunun evini damdan dava ölçür. Cavanşir müəllim qaldı, o kimdir? Hakim üçün deyir, o kimdir deyir. Biz xaric edirik. Əgər evimizin ölçülərini bilməmişik, bizi böyle çıxardım. Damdan dava ölçdülər, damdan dava ölçdülər 130 kvadrat metr. Cavanşir evin içindən ölçürdü 72 kvadrat. Dedi ki, bizə ancaq evin içindən ölçmək. Niyə evin içindən ölçmək? Bizi incidən olub İbrahim, Cavanşir, Səməd. Bu, Maliyyə Nazirliyi. Biz oyanda deyəm. Biz gözlə sakit idi. Bizimkilər kinləyir. Cəmanın sakit dayanımda. İşçisinin nəqli yalı var, hakim qayda deyəm, o kimdir? Yox, biz indi hərənizə bir söz deyilir. Hər əziz
bir cür danışırsınız. Bu məsələləri elə bunu iki nəfər qəbul eləyərdiniz. Sizin tələbiniz nədir? Bizim tələbimiz kompensasiyamızı. Bizə düşən məbləği versinlər. Burada qəbula girməzsiniz yoxsa necə? Niyə istəmirik ki? Sizə mane olan nədir? Bizə mane, qəbula yazmayıblar bizə. Qardaş, yazmayıblar. Nə Sovetskidir? Sovetskini qəbul eləmirlər, deyirlər sizə pul düşür. Dağılır. Kim deyir o sözü sizə? Deyə burada, orada dayananlar. İndi biz yəni Sovetski əhliyik də, biz də insanıq da atam. Bizim də hamımızın problemləri var, qurban sənə. Biz türk deyirik ki, atam, yerdən çıxmamışıq. Biz də istəyirik ki, qardaşım, biz də istəyirik ki, bizi eşitsinlər də. Mən bilmirəm, axı, samimiyyəm buradadır, burada deyil. Yəni, mən Deyib Sovetski cəmatı, əhalini razı salın. İndi bu saat hamısı boğulur. Çox pis vəziyyətdədir. Nə olar ki, bir çıxsın bir nəfər sizin nazirimiz, Samir müəllim, bir adam çıxsın bizi qulaq asın dinləsin də. Siz axı belə bir işə, elə bir qarışdırmışsınız. Biz işə qarışdırmamışsınız. Bizi qulaq asınlar. Biz ona deyirik ki, biz də dinləsinlər də. Sakinlərdir. 14-dən 17-yə qədər. Burada artıq adam yoxdur. Burada ancaq Sovet sakinləridir. Sovetski sakinlər. Heç bir qarşılıq tələb edir. Burada heç bir qarşılıq qarşılıq. Görün nə üçün sakit dayanır cəmaatımsa. Biz də biz hüquqi dövlətik. Hüququmuzu tələb edir. Başqa yer biz yenə deyirəm, arxalanırıq öz prezidentimizə. Yenə də biz prezidentimizin arxasında biz deyib ki, Sovet əhalisi Sovet əhalisinə razı salın. Biz də Sovetski cəmaatı. Biz də Azərbaycan xalqı. Biz onun dalında nə qədər canımız sağdır. O da bizim dalımızda necə deyib yanıb da Allah onu cansın. Hayır, bu xəbər eləmək qəbul olmasa biz burdan bayıra çıxıb burada yerdə. Sakit, çünki biz məmur yoldaşlıq edilərdik ki, 24-də, ayın 24-də. Siz o gün görürsünüz. Ayın axırında yoldaş Samir müəllim hər ayın axırının ikinci günü qəbul eləyir. Biz də ona görə keçən həftədə gəlmişdik, indi gəlmişik. Burada qara-qaranlıq heç bir şey yoxdur. Gəlsin ki, burada nəsə bir şey var. Biz daş belə bir sözü biz haqqımızı tələb edirik. Başqa heç nə. Biz plakat götürməmiş yerimizə. Biz sizə bir danışırıq. Həm də biz xalqdan Azərbaycan xalqının nümayəndələriyik. Biz sizə nə deyirik? Biz sizə nə deyirik? Biz deyirik ki, biz qəbul edirik. Biz sizə şükürlük edirik. Müəllim, belə kütləvi şəkildə bura. Biz tək-tək qəbul eləmir axı. Tək-tək hər özü üçün gəlmişik. Tək-tək hər özü üçün gəlmişik. Biz neyinə ki, ancaq yumruğumuz bir olmalıdır. Bağdı getdi. Bizə ancaq 15 il. Yəni başı gətirənlər. Görüm onda onu mənimlə. Hər şeyin ağırıyatda bir gün. Səbir. Biz kompensasiyanı istəyirik. Araşdırın da, görün, əlinizdə də araşdırın, görün kimin onda nə evi var. Vermədi. Özü çıxarsınız birdən, yazı olarsınız.
Bizə niyə vermirlər? 2018-2019-u verirlər, bizə niyə vermirlər bə? Biz Ağranın vətəndaşı deyirik. 15-ci ildə, 15-ci ildə dolları bahalaşıb. 2012-ci ildə, 2015-ci ildə. Devalvasiya var. 30 min pul almışam, 30 minə hara gedirlər olar? Bax, 30 minə gedin, mənə ev alın. Mən sizə deyirəm, sizə ev alın. Hara gedin? Camaşır mənim niyə çıxmır qabağımıza çıxsa? Camaşır mənim qabağımıza da. Camaşır mənim yoxdur burada. Camaşır niyə çıxar, çıxmaz burada? Camaşırın haqqını kəsdilər, onlar elədilər. Kim elədi ki? İndi gəlib oturub Maliyyə Nazirliyində. Camaşır mənim həyata girsin. İndi camaşır mənim sizdəni içəridə belə olar. Qadınlar gedib onu fəkir edir. Nəyə tap gelir? Biz Azərbaycan vətəndaşıyıq da erməni deyirik ki biz. Buranın vətəndaşıyıq biz. Mənzillər sökülənlər, özü gəlir, icazə, razılıq məsələsi ilə olurdu da bunlar. Amma dövlət əmlakı üçün, dövlət ehtiyacları üçün alınması başqa məsələdir. Mənzilin alınıb yerində bina tikilməsi, çox mərtəbəli bina tikilməsi. Baba, necə yəni yox? Necə? Mənim mənzilin yerində bina tikilməsi, necə yəni yox? Evi verirlər. Bax, istəsən, indi də gedib baxa bilərik. Bizi necə çıxasılar bayraq? Sizə indi bəyan olun. Kim orada bina tikilməsi? Yox, mənə indi bəyan olmayıb. Mən indi buradayam. Yenə qədər burada deyildim. Amma bu ciddi bir problemdir ki, amma bu ciddi problemdir ki, vətəndaşı dövlət məmuru alladır. Əgər dövlət məmuru alladırsa vətəndaşı, bu artıq. Şəxsi qəbul edir ki, bu məsələlər ayrı qaydada. Ən azından insanlar bir neçəsi gəlmək. Bu məsələlərə ayrı qayda baxılır. Yəni, bu məsələləri bilirik, dedilər, eşitdik. Ancaq indi... Siz deyirsiniz, bu adam 3 nəfər qəbula girmək istəyir. Niyə Maliyyə Nazirinə qəbul etmək istəyir? Gözünüzü deyin, sonra qəbul etmək istəyir. Eyni problem. Razılaşmaq.